Niyə uşaqlıqda yay ayları bitmək bilmirdi, amma böyüdükcə illər sanki bir həftəyə çevrildi. Kiçik yaşlarda yeni məlumat çox olduğuna görə beynimiz hər günü detallı şəkildə yadda saxlayırdı. Yaş artdıkca həyat daha təkrarlanan olur və yaddaş daha az detal yazır. Yeni təcrübələr zamanı zaman daha yavaş hiss olunur. Çünki beyin daima aktiv işləyir. Eyni iş, eyni yol, eyni insanlar zamanın sürətli keçdiyini düşündürür. 10 yaşlı bir uşaq üçün bir il həyatının 10%-dir. 40 yaşlı bir insan üçün isə cəmi 2,5% nisbətində dəyişir. Bu səbəbdən uşaqlıq daha uzun görünür. Dolğun günlər yavaş keçir, amma sonradan yadda çox məlumat yazıldığı üçün uzun kimi xatırlanır. Gün ərzində az şey yaşayan beyin az məlumat yazır. Gün uçub gedir kimi hiss edilir. Stres zamanı zaman subyektiv olaraq sürətli keçir, çünki diqqət dağılır. Telefon, sosial media, iş tempi beyində zaman təyin mexanizmini pozur. Çox iş arasında beynin zaman ölçmə sistemi yanlış işləyir. Sosial media dopamin pikləri yaradır. Beynin zaman hissi sıxışır. Uşaqlarda dopamin döngələri daha təbii və yavaşdır. Melatonin, sirkadiyen ritm yaşla dəyişdiyi üçün zaman hissi də dəyişir. Adrenalin və dopamin səviyyəsi azalır. Zaman axıb gedirmiş kimi hiss olunur. Təcrübə çoxaldıqca beynin filtrələmə sistemi güclənir. Hər şeyi yadda saxlamır. Zaman boş görünür. Uşaqlar isə hər şeyi yadda saxlayır. Həyat tempinin artması, yəni iş, güc, kreditlər, problemlər, insan zamanın fərqinə varmadan yaşayır. Axşam oldu hissi, beynin aktiv yüklənməsi zamanın sürətli keçməsinə səbəb olur. Evdə rutinə düşən insanlar üçün zaman bir anda illərlə keçir. Beynin təhlükə modundan çıxması, yəni uşaqlıqda hər şey daha təhlükəli və yeni görünürdü. Beyin daha yavaş işləyirdi. Yaş artdıkca təhlükə azalır, zaman sürətlənir. Səyahət zamanı niyə zaman yavaşlayır? Çünki yenilik çoxdur. Yeni hobbi, zaman yavaşlayır, beyin aktiv işləyir, yeni məlumatlar yığılır. Planlı həyat zamanı daha yaxşı idarə etməyə kömək edir. Rutin pozulduqca zaman yavaşlayır. Hər gün fərqli nəsə etmək zaman hissini genişləndirir. Beynin indiki an hissini gücləndirir meditasiyalar, zamanın sürətli keçməsini azaldır. Uşaqlıq kimi yaşamaq mümkün deyildir, amma yeni təcrübələrlə zaman hissini yenidən uzatmaq daima mümkündür. Nəticə olaraq zaman sürətlənmir. Sadəcə beynimiz onu ölçmə üsulu dəyişir. Yaddaşda nə qədər çox iz varsa, zaman bir o qədər yavaş xatırlanır.